Türkiyənin Antaliya şəhərində təlim məş toplantısında olan Azərbaycan milli komandasının baş məşqçisi Robert Prasneçkinin mətbuat konfransı keçirilib. Baş məşqçisinin fikirlərini diqqətinizə çatdırırıq. İlk dəfədir ki, bir yerdəyik. 2 gündür məşqlərə başlamışıq. Şərait yaxşıdır. Komandadan razıyam. Oyunçularda motivasiya çox yüksəkdir. 1-ci məşq bərpa prosesi idi. 2-ci məşqdə fiziki yükləmələr oldu futbolçular istəyimi tam yerinə yetirdilər. Bu onu göstərdi ki, potensialları var. Vaxtımız azdır, amma Malta yığıması ilə oyun ərəfəsində də hazırlıq keçəcək. İstəyirəm ki, komandam hücum futbol oynasın. Amma müdafiəyə də fikir verməliyik. Oyunçularla fərdi söhbət etmişəm, komanda ilə birgə də danışmışam. Futbolçulara demişəm ki, kimin millidə nə qədər oynamasının mənim üçün fərqi yoxdur. Mənim üçün vacibdir ki, futbolçu sistemimə uyğun formada olsun. Məşci kimi müəllimdən gələni edəcəyəm ki, futbolçular özlərinə inansınlar. Çalışacağam ki, Azərbaycan millisi qısa zamanda gözəl futbol oynasın. Ən azından Bakıya gələnlər hiss etsinlər ki, yaxşı komandaya qarşı oynayırlar. Azərbaycanlı futbolçularda bu potensial var. Futbolçularda qəlib ruhu formalaşdırmaq istəyirəm. Bu demək deyil ki, 8 futbolçu ilə irəli gedəcək. Futbolda müdafiə də çox vacibdir. Amma baxımlı gözəl oyun göstərməliyik. Hər bir futbolçu bilməlidir ki, o öz vətəni üçün oynayır. Görsəm ki, hansı futbolçu əlindən gələni etmir, onu bir daha millidə görməyəcəksiniz.